Bu günlərim şəhidimiz Ferman qardaşımızın 30 illiyidir. Yaşasıdı 30 yaş olacağıdı. Amin inşallah. Vətən uğrunda İkinci Qarabağ döyüşündə qəhrəmancasına şəhid oldu. Bu günlərim o gün olduğuna görə qazi dostlarımızla ruhi qardaşımdır. Qazi dostlarımız az yığıb gəlmişik Səmaya ananızı təbrik edirik. Sağ olsun ki belə bir oğul yetişdirib vətən üçün. Belə bir qəhrəman yetişdirib. Allah sizə səbir versin ana ə də onda qeyd edirəm ki, şəhidimizin ailənin bir evladıdır. Atası da yox idi, bacısı da yox idi, qardaşı da yox idi. Siz bir oğul etirdiniz. Yüz minlərlə qeyrətli, şərəfli oğlan oğul qazandınız. İçdə biz qarışıq. Bunu sözdə demirik, sizə təsərrüf üçün demirik, həqiqətən deyirik. Sizin şəhid anaları bizim anamızdır. İçdə siz qarışıq. Həmişə sizin yanınızdayıq. Dil oğlunuz kimi, bir yaxınınız kimi. Allah sizə səbir versin və fəxr edin ki, bax bu qədər qazilər. Hələ eşidir, bir-bir şeydə yüzlərlə qazi yaradırlar. Yüzlərlə. Tamam yerimizdir. Əskərlər minlərlə əskər gələrdi. Və dostlarımın adından bu tor ferman qardaşımızın bütün ordudu. Onu gəl. Onu burax, gəl anam, gəl buraya. Allah'a i̇şte, evet. <Torralan> <laughs> <mex>. <laughs> ölmez. <Gülüyor> <Şanklar olmaz. Şeyler> <gülüyor> <Ulan>. <gülüyor> Allah rahmet eylesin. Allah rahmet eylesin. Yol vereyim. Çok sağ olun. Ki. Teş, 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 teş. İşahit gelen o dağlar zirinde bu düz değil sen bu düz değil men zeda. Yenə çoxuyuz şehində, yenə çoxu ya iləncədə, axı tökülən qanları olmaz unutmaq olmaz. Şirləri aslanları olmaz unutmaq olmaz, candan əziz canları olmaz unutmaq olmaz. Halamız Azərbaycanın dağ şəkilinə köksünə, dağçı nö oğlanları olmaz unutmaq olmaz.